9-cumuz Çexiyadakı mülkünün fotoları yayılan əmlak məsələləri üzrə Dövlət Komitəsinin sədri Kərəm Həsənov və deputat qardaşı Malik Həsənovdur. Çexiyada ən müxtəlif sahələrdə fəaliyyət göstərən Home Trading şirkətinin komitə sədrinin qardaşına məxsus olduğunu təsdiqləyən reyestr çıxarışları mətbuatda paylaşılmışdı. Azərbaycan xalqına məxsus vəsaitlər Çexiyadakı şirkətlərdə və onların yerləşdiyi mülklərdə müxtəlif təyinatlar üzrə xərclənir. Çexiyanın Praqa və Marinas Glazna şəhərlərində bahalı malikanələrə sahiblənmiş komitə sədrinin deputat qardaşının bu pulları hardan əldə etdiyi sir deyil. Təbii ki, millət vəkilinə qadağan edilmiş biznesdə. Komitə sədrinin artıq bir neçə ildir ki, Çexiyada biznes strukturu formalaşdırmaq istiqamətində ciddi iş apardığını vurgulayan media, Kərəm Həsənovun yüngül və geyinti sənayesinə daha böyük önəm verdiyini yazıb. Komitə sədrinin mineral su və pivə istehsalına marağı daha böyükdür. Komitə sədrinin Çexiyanın müxtəlif bölgələrində, xüsusilə də Benetici və Karlovara şəhərlərində mineral su zavodları mövcuddur. Bu zavodlarda istehsal edilən mineral suların bir qismi Çex bazarlarına çıxarılsa, da daha böyük qismi Avropa ölkələrinə satılır. Komitə sədri yalnız mineral su zavodlarından 100 min dollarla vəsait əldə edir ki, bu da onun Çexiyadakı sərvətinin cüz bir hissəsini təşkil edir. Kərəm Həsənovun Çexiyadakı mineral su zavodlarında istehsal edilən məhsulun böyük bir qismi də məhz Azərbaycana ixrac edilir. Komitə sədrinin Benetici və Karlovara şəhərlərindəki mineral su zavodlarında istehsal edilən məhsulun önəmli bir qismi Azərbaycana ixrac olunur. Bu suların Azərbaycandakı satışını həyata keçirən və rəsmi distributoru hesab edilən Mattoni'da komitə sədri və ona yaxın olan adamlara məxsusdur. Kərəm Həsənov Çexiyanın spirtli içki bazarında da müəyyən paya malikdir. Bizin şəhərində Kərəm Həsənova məxsus nəhəng pivə zavodu fəaliyyət göstərir. Bu zavodun istehsal etdiyi pivə yerli bazarlarla yanaşı xarici bazarlarda da təmsil olunmaqdadır. İstər əhatə etdiyi sahə, istərsə də istehsal intensivliyinə görə kifayət qədər böyük olan və komitə sədrinə milyonlarla dollar qazandıran zavodun vəziyyəti hazırda son dərəcə qənaətbəxş olsa da, mövcud durum Kərəm Həsənovu o qədər də qane etmir. Məlumata görə, Çexiyanın spirtli içki bazarında söz sahibi olmağa qərar verən Kərəm Həsənov, spirtli içki istehsalının növ və çeşidini artırmaq fikrindədir. Hazırda bu yöndə lazımi şəxslərlə məsləhətləşmələr aparan Kərəm Həsənovun daha bir neçə spirtli içki zavoduna sahib olacağı gözlənilir.